Prezident İlham Əliyevin 29 dekabr 2021-ci il tarixli sərəncamının icrası olaraq daha iki qurum Ədliyyə Nazirliyi və Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidməti tərəfindən Nazirlər Kabineti ilə razılaşdırılmış siyahı əsasında bu qurumların 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövr ərzində Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş hərbi qulluqçularına müharibə veteranı adı verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Yeni Avaz Kama verilən xəbərə görə müharibə veteranı adı verilmiş həmin hərbi qulluqçular barədə məlumatlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt sisteminə daxil edilib. Nazirlik tərəfindən isə onlara müraciətləri olmadan, heç bir sənəd təqdim edilmədən e-sistem üzərindən proaktiv qaydada Azərbaycan Respublikası Prezidentinin aylıq təqaüdü təyin edilib. Təqaüd 2022-ci ilin 1 yanvarından rəsmiləşdirilib və həmin vaxtdan hesablanaraq ödənilir. Bundan əvvəl isə Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularına müharibə veteranı adı verilərək Prezidentin aylıq təqaüdü təyin edilib. Hazırda digər qurumlar üzrə də qeyd olunan adın verilməsi və təqaüd təyinatı üçün müvafiq işlər aparılır. Vətən müharibəsinin bütün iştirakçılarına müharibə veteranı adının verilməsi və Prezidentin aylıq təqaüdünün təyinatı prosesi yaxın günlərdə başa çatacaq. Müharibə veteranı kimi Prezidentin aylıq təqaüdü təyin edildiyi anda şəxsin adında olan telefon nömrəsinə bu barədə, habelə təqaüd kartını hansı bankdan əldə edəcəyinə dair SMS göndərilir.